Hər vaxtınız xeyir. Real TV-nin Asiya bürosu olaraq Asiya qitəsindən ən son hadisələr barədə məlumatları diqqətinizə çatdırırıq. Çindən başlayaq. Çində bugünün ən önəmli hadisəsi çünki ölkənin ən böyük şəhəri olan, ən böyük bələdiyyəsi olan Çunçin şəhəri ərazisindəki kömür mədənində baş verən bədbəxt hadisədir. Əslində bu hadisə dekabrın 4-ü baş verib. Belə ki kömür mədənlərinin birində karbon monoksit qazının qazı ilə zəhərlənmə nəticəsində 20-dən çox şaxtasının mədəndə qaldığı bildirilirdi. Dərhal hadisə yerində axtarış qüvvələri cəlb olunub və aparılmış axtarış işləri nəticəsində 18 şaxtasının meyiti tapılıb, bir nəfər sağ çıxarılıb. Bir neçə nəfər mədəndə qaldığı güman olunan bir neçə şaxtasının axtarış işləri davam etdirilir. Bildirilir ki, bu mədən 1975-ci ildən istismar olunur. Amma mədəndə istismar işləri 2 ay bundan əvvəl dayandırılıbmış. Son qəza baş verən vaxtı mədəndə olan şaxtaslar isə orada avadanlığın demontajı ilə məşğul olan şəxslər imiş. Dünyanın bir nömrəli mövzusu olan pandemiyaya keçək. Bildiyiniz kimi Çin yeni növ koronavirusun aşkarlandığı ilk ölkə olsa da hazırda daha doğrusu son aylar Çində virusun yayılması ciddi nəzarət altına alınıb. Məsələn, son günlər bu yoluxma rəqəmi 20-ni aşmır. Ötən sutka cəmi 17 yoluxma qeydə alınıb ki, bunun sadəcə ikisi ölkə daxilində baş vermiş yoluxma hallardır. Digər 15 yoluxma xaricdən gələn şəxslərdir. Çində indiyə də 86.601 nəfər yoluxub, hazırda xəstəxanalarda cəmi 273 nəfər müalicə olunur. Vaksinlərlə bağlı, peyvəndlə bağlı, daha doğrusu koronavirusa qarşı, yeni növ koronavirusa qarşı peyvəndlə bağlı danışarkən Çinin bu istiqamətdə çalışmalarını qeyd etmək lazımdır. Çində 14 vaksin üzərində iş davam elətdirilir. Bunların 5-i 3-cü mərhələdə sınaqlara aparılır. Bəzi vaksinlər artıq sınaqları da bitmiş hesab olunur. Onların xüsusi riskli qrupa, əhalinin xüsusi risk qrupuna peyvəndlənməsi prosesi başlanılıbdır. Bunlar polislər, pandemiyanın ön cəbhəsində olan həkimlər və digər tip kateqoriya insanlardır. Çinin bu üçüncü mərhələ sınaqları aparılan peyvəndlərindən bir neçəsinin xaricdə də sınaqları aparılır. Bura Birləşmiş Ərəb Əmirliyi, Peru, Braziliya, o cümlədən Türkiyəni qeyd etmək olar. Asiyanın digər ölkəsi olan Cənubi Koreyada pandemiya ilə bağlı vəziyyət yenidən ağırlaşıb. Belə ki, son günlər yoluxma hallarının çoxalması səbəbindən Cənubi Koreyanın paytaxtı Seulda karantin rejimi bir qədər də sərtləşdirilib. Yeni qərara əsasən dekabrın 5-dən etibarən ümumi məkanlarda, bura ticarət mərkəzləri, idman zalları, tədris kursları, gözəllik salonları və s. daxildir. Həmin məkanlar axşam saat 9-dan sonra işləyə bilməzlər. Yalnız ərzaq mağazaları və gündəlik tələbat malları satılan mağazalar dükanların 24 saat rejimində işləməsinə imkan verilir. Restoranlar və kafelər isə çatdırılma və al-apar prinsipi ilə işləyəcəklər. Bundan başqa nəqliyyatın 10 milyon sakinin yaşadığı Seulda ictimai nəqliyyatın fəaliyyəti məhdudlaşdırılıb. Dövlət qurumlarında isə maksimum əməkdaşlarının 50%-in işə çıxmasına icazə verilir. Koreyada koronavirusa yoluxma noyabrın əvvəlində bu yoluxma sayı 30-50 arasında idisə, son günlər 3 rəqəmli ədəddə ifadə olunur. Hətta ötən sutka 629 yoluxma qeydə alınıb ki, bu, martın 2-sindən sonra ölkədə qeydə alınmış ən böyük rəqəmdir. Asiya qitəsindən bizim çatdıracaqlarımız bu qədər. Real TV-ni izləməyə davam edin.